Gəlin indiki dərsimizdə sizlə union, all, intersect və minusdan danışaq. Bunların fərqlərindən, harda istifadə olunur, necə istifadə olunur, hər birindən danışaq. Deməli, birinci danışaq uniondan. Gəlin belə bir query yazaq. Select first name from HR.employees. Və aşağıda görürsüz nöqtə vergül yazmıram. Aşağıda yazıram select department name tutaq ki. From HR.departments. Mən indi istəyirəm ki, burada yazacağım nöqtə vergülü bu arada. Mən indi istəyirəm ki, tutaq ki, mənim şirkətdə işçilərin adı ilə departamentlərin adları bir sütunda birləşsin. Bu zaman mən nədən istifadə edəcəm? Uniondan. Düzdür? Uniondan istifadə etdiyim zaman mən aşağı eləsəm, bir dəqiqə biraz böyüdək, gəlin baxmaq üçün. Aşağı elədiyim zaman görərəm ki, baxın bu hissədən artıq department name-lər başlayır. Yuxarı hissədə isə baxın 92-yə qədər gəlir bizim first name-imiz, daha sonra departament adlarımız gəlir. Mən tutaq ki, burada bu arada görə bilərsiniz ki, sizdə 119 dənə sətr var, düzdür? Və mən union all yazsam nə olacaq bura? Gəlin baxaq, görək neçə dənə sətrimiz olur. Union all-da isə 134 dənə sətrimiz var. Deməli, union all-dan fərqi odur ki, union kəsişmələri bir kimi qəbul eləyir. Union all isə hər bir təkrarlananları da göstərir sizə. Hər bir təkrarlananları göstərir. Yəni diqqətlə əslində oturub incələsək, baxsaq görə bilərik ki, burada təkrarlanan adlar mövcuddur. Bu formada union və union all istifadə edə bilərsiniz. Daha sonra gəlin intersect-dən danışaq. Intersect neyinir? Tutaq ki, bizdə deyək ki, deməli, first name tutaq ki, deyək, first name tutaq ki, manager ID tutaq ki, deyək. From HR.employees. Where tutaq ki, deyək, manager ID-si null olanlar. Daha doğrusu null olmayanlar. Is not null. Tutaq ki, belə deyək də. Çünki null olan bir dənə dəyərimiz var. Ona görə bayaqki dərsdə baxmışdıq. Mən burada heç bir nöqtə vergül yazmıram. Yenidən keçirəm, ikinci sorğumu yazıram, ikinci şərtimi yazıram. Deyirəm ki, manager ID-si olmayanlar, bu birinci oldu da. Və daha doğrusu olanlar və deyək ki, departament ID-si 50-dən yüksək olanlar tutaq ki. Select first name. Gəlin bura department ID-ni də yazaq. Çünki birləşdiririk deyə hər üçü də olsun. Deməli, department ID, pardon. ID, okey. Burada da yazıram first name, manager ID və olacaq məndə depart yazmışam bura bir dəqiqə, department ID, okey. Və olacaq məndə department ID. Yazırıq burada from yenə HR.employees. Bu səfər nə demişdim? Bu səfər demişdim ki, məndə deməli department ID-si bərabər, daha doğrusu böyükdür 50 olanları çıxartsın, düzdür? Və mən bunu nöqtə vergülü burada yazıram, burada yazmıram. Və mən bunu intersect eləsəm, bir dəqiqə, okey. Intersect elədim. Gəlirəm, burada sorğumun hardan başlayırsa oradan tuturam. Bizdə deyir ki, department is invalid. Pardon, burada department yazmışıq. Department ID yazmalıyıq. Bir dəqiqə. Okey. Mən indi görə bilərəm ki, burada manager ID-m nə nulldur, nə də dəyər də hamısı 50-dən yuxarıdır. Biz bilirdik ki, bizim cədvəlimizdə 30-da var, department ID-si olan 50 də var. Ancaq kəsişmələri göstərir intersect sizə.
Məsələn, mən burada tutaq ki, indi tam aydın olacaq sizə. Tutaq ki, is null desəm, yəni ki, kəsişmə, daha doğrusu manager ID-si olmayan bir işçini deyək. O da Stephen King idi də, düzdür? CEO idi. Meneceri yox idi. Mən burada görürəm ki, Steven-dır, düzdür? Və not nulldur. Və department ID-si də 90-ın üzəridir. Amma mən məsələn bura 100 qeyd eləsəm, bu mənə boşluq qaytaracaq. Heç bir data qaytarmayacaq. Çünki niyə? Çünki kəsişməsi artıq olmayacaq. Çünki mənim kəsişməm departmentə görə idi. Aha, görürsüz heç bir data qaytarmadı. Deməli, kəsişmədə iki cədvəli bir-birinə bu cürə kəsişdirə bilərik datalarını şərt yazaraq. Minusa necə baxaq? Tutaq ki, gəlin belə eləyək. Tutaq ki, bizə lazımdır ki, bəzi işçilər yadınızdadsa komissiya alırdı, bəzi işçilər komissiya almırdı da, düzdür? Biz komissiya ümumi işçilərdən çıxsaq komissiya alanları, görərik ki, komissiya almayanlar hansılardır, düzdür? Gəlin bunu eləyək. Tutaq ki, biz yazırıq first name from hr.employees, düzdür? Where commission, ya da doğrusu bunu yazdıq. Bu hamısıdır. Bu bütün datadır. Və biz burada yazırıq select first name from hr.employees və bu zaman yazıram where commission PCT is bayaq nə dedik? Commission PCT-si null olmayanlar, düzdür? Gəlin indi mən buradan bunu çıxıram. Çünki mən baxmalıyam ki, kimlər commission PCT almır? Komissiya almayanlar. Düzdür? Mən bu formada run eləsəm, görərəm ki, bu şəxslər komissiya almayan şəxslərdir. Və mən indi tam tərsini istəyirəm. İstəyirəm biləm ki, komissiya alanlar hansılardır? Və komissiya alanları da tapmaq üçün görürəm ki, Alberto, Sundar və s. çox deyil də 29 dənə şəxsdir ki, komissiya alırlar. Düzdür? Yəni ki, bu adi bir qaydada da ümumi işçilərin sayından komissiya almayanları çıxsaq, yəni nulları çıxsaq, biz alarıq ki, cədvəldə komissiya alan şəxslər kimdir? Yəni çox sadə. Bu da bizim oldu union, union all, intersect və minus dərsimiz. İzlədiyiniz üçün təşəkkür edirəm.